şagirdlər, hörmətli müəllimlər və qonaqlarımız. Bugün biz 1990-91-ci ildə Sabir Əliyev adına Mondiyatdan Tamuqda məzunluğunda təhsil almış və bizim məzunumuz 1993-cü ildə Qarabağ müharibələrində iştirak edilmiş və 1994-cü ildə bu müharibədə iqicəsinə həlak olmuş, şəhid olmuş Müşfiq Zəfərovun xatirə gecəsinə yığışmışım, onun anım günüdür günləri. Mən qonaqlarımıza bir də təşəkkürümü bildirirəm. Bu əziz gündə, bu anım günündə hörmətli qonaqlarımız, onun məktəb yoldaşları iştirak edir. Və bu tədbirdə əmək olan, bu tədbirin keçirilməsində əmək olan bütün insanlara özlərin minnətdarlığını bildirir. Müşfiq Zəfərov kimi Qarabağ müharibəsində, Qarabağ döyüşündə həlak olmuş bütün şahidlərin ölməz ruhu qorusun, ölməz ruhu qarşısında mən baş əyirəm və deyirəm Allah onları rəhmət edəcək. Onların valideynlərinə, o valideynlərə rəhmətə gedir, İlham dayı, Səməh müəllimə rəhmət gedir, onlar ruhu şad olsun. Onların balaları həyatda yaşayır, mən Elnurə, onun qardaşı Müşkərə və bacısı Mülkər xanıma bir daha başsağlığı verirəm və deyirəm ki, şəhid Müşriqin ruhu həmişə şad olsun, Allah onu qəlbini bu günlə doldursun və ona mən deyirəm ki, yenə də onu qəni-qənə rəhmət edəsin, bütün şəhidən rəhmət edəsin. Bu günləri dedik ki, onun sinif yoldaşları iştirak edir. Məktəbin hərbi müəllimi, gələn müəllim, onun həyat fəaliyyəti haqqında döyüşlərdə cəhbələ göstərdiyi dünyəvi şücaətlər haqqında danışacaq. Mən istəyirəm ki, sözü ona verin. Gələn müəllim, buyurun, söz sizindir. İqtisadi cəhətdə zəiflənməsi, ərazinin xarabalığına çevrilməsi, əhalinin qırılması, yer yurdlarından köç etməsi, silahlı qüvvələrinin, texnikalarının məhvi, canlı qüvvələrinin əlil və ya ölümünə səbəb olur. Müharibələrdə ölənlər isə şəhidlik zirvəsinə qalxırlar. Hələ Sovetlər dövründə 1941-45-ci illərdə Böyük Vətən müharibəsi zamanı ölkəmiz Azərbaycan bu müharibənin əsas hədəf nöqtəsi idi. Azərbaycan xalqı bu müharibəyə nefti ilə hazırladığı 130 növ silah sursatı ilə, ərzaqı ilə, dərmanı ilə, isti gəzəkləri ilə, ən əsası oğullu qızlı canlı qüvvələri ilə öz söhbəsini vermişdir. 1941-45-ci illərdə 600 min oğul və qızımız cəhvəyə getmişdir. Onlardan 300 mindən çoxu cəhvədən qayıtmamışdır. Onlardan biri, birinci Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədov olmuşdur. 509 yaşayış məntəqəsini bir dəfəlik azad edən və buna görə ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş həmyerlimiz General Mayor Həzi Aslanov, Aslanovun şücaətlərindən günlərlə danışmaq olar. Kəndimiz Böyük Vətən müharibəsindən 76 nəfər getmiş kəndimizdən. Onlardan 42-si geri qayıtmamışdır. Hətta bir evdən 4 qardaşın 3-ü müharibə aparılmış, onlardan heç biri geri qayıtmamışdır. Sağ qalanlardan Böyükağa Mirzəyev 2 cəhbədə vuruşaraq qəhrəmana çevrilmişdir. Sovetlər ölkəsi dağlarına yaxın mənfur düşmənlərimiz ermənilər Azərbaycanın cənnət küşəsi sayılan Dağlıq Qarabağı və onun ətrafında olan 7 rayonu işğal etmişdir. Bu müharibə 4 il çəkdi. 1 milyondan çox həmyatımız yer yurdundan didəyi düşdü, qaçqın oldu. 30 mindən çox əsker və mülki şəxsimiz bu müharibədə qəhrəmancasına həlak oldu. 50 mindən çoxu yaralandı, əlil oldu. 4210 nəfər itkin düşdü. 2000-dən yuxarı əhalisi olan Xocalı şəhəri yer üzərindən silindi. Əhalisinin 1200-dən çoxu öldürüldü və Xocalı soyqırımı yaşandı. Bütün Azərbaycan vətənpərvər oğulları kimi rayonumuzun, kəndimizin igid oğulları da torpaqlarımızın azad edilməsi üçün cəhbələrə yollandılar. Hal-hazırda onlardan bu tədbirdə səfərbərlik xidmətinin müfəttişi Qarabağ əlili Bulud Əliyev də iştirak edir. Kəndimiz 2 şəhid edilmişdir. Zabit Sabir Xeyrullahoğlu Əliyev və əsgər Müşfiq İlyas oğlu Cəfərov. Məktəbimiz Sabir Əliyevin adında daşıyır. Məktəbimizdə bustu var. Mondiya kənd mədəniyyət evi Müşfiq Cəfərov adında daşıyır. 7 Qarabağ əlimiz var. Zabit Babayar Əliyev, Tofiq Hüseynov, Vəliyağa Zülhüqarov, Mahir Kərimov, əsgər Eldar Qurbanov, Talih Əliyev, Zakir Abdullayev. 14 veteranımız var. Gərək Qambarov, Azad Abdullayev, Məhmətəli Şıxcanov, Sərraf Hüseynov, Mayıs Əliyev, Məzahir Abdullayev, Həmid Vəliyev, Elçin Vəliyev, Nicat Abdullayev, Ruslan Abdullayev, Araz Qambarov, Qabil İsayev və Zabit Zahir Kərimov. O vaxtki Lirik qəzetində Vətən sizi unutmaz adlı məqala çıxmışdı, dərc olunmuşdu.
Müşfiq İlyasoğlu Cəfərov döyüş yolu ilə Laçın, Füzuli, Kəlbəcər rayonlarından keçib. Məşhur rabitəçi idi. Radio ilə əlaqə zamanı talış dilindən istifadə edərdi. Ermənilər bu dili bilmədikləri üçün bərk qəzəblənmişdilər. Rabitəçiləri izləyərək snayperlə ağızlarından vurur, onları əsir götürməyə çalışırdılar. Müşfiq bir neçə dəfə mühasirəyə düşür. Ağır yaralanır. 26 yanvar 1994-cü ildə sonuncu döyüşündə Müşfiq özünə yaxınlaşan veterin altına atır. Əlindəki qumbara ilə maşını hindəkiləri məhv edir. Özü isə əsir düşmələcə qəhrəmancasına həlak olur. Azərbaycan xalqı Müşfiq kimi qəhrəman, qorxmaz, igid oğulları ilə fəxr edir. Allah rəhmət eləsin, qəbri nurla dolsun. O bizim hər birimizin qəlbindədir. Biz həmişə şəhidlərimizin, əllərimizin, veteranlarımızın adını həmişə uca tutmuş və tutacağıq. Onların şərəfli döyüş yolu ilə gedəcəyimizə söz veririk. Hal-hazırda polkovnik leytenant Hazi Həziyev, polkovnik leytenant Şəmşir Qurbanov, polkovnik Cavanşir Əhmədov, mayor Ramazan Abdullayev, mayor İdris Qəmbərov, polkovnik leytenant Əbülfət Abdullayev, mayor Mirzə Mirzəyev, mayor Sabuh Hüseynov, kapitan Xanbaba Zülfüqarov, kapitan Elvin Nuriyev, gizir Yusuf İsmailov, gizir Nail Qurbanov, gizir İlman Qurbanov, gizir Amid Mirzəyev, gizir Talik Qurbanov, gizir Sənan Mirzəyev, Azərbaycan Silahlı Qüvvələrinə xidmət edərək vətənimizi və bizləri qorurlar. Allahdan diləyimiz budur ki, inşallah igid işğal altında olan torpaqlarımızın azad edilməsinə Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə igid qorxmaz cəsur oğullarımız da iştirak edəcəklər. 3 günlük aprel döyüşlərində ordumuz strateji əhəmiyyətli bir neçə yüksəkliyə ələ keçirtdi və düşmənin ön xəttinə tam nəzarət edir. Aprel döyüşlərində həmkəndliyimiz, fəxrimiz, qardaşımız mayor İdris Qəmbərov da iştirak etmişdi. İmkan olsa gələn tədbirlərdə onu da dəvət edir və şanlı ordumuzun aprel döyüşlərindəki təsirlərini bizimlə bölüşəcək. Ordumuzun ordudan tərfiz olunmuş zabirlərimiz də var. Polkovnik leytenant Mirzə İsayev, mayor Mətləb Tağıyev, baş leytenant Cəsarət Cəfərov, gizir Bəhruz Cəfərov, gizir Məzahir Abdullayev, gizir Gülxaz Yusubov, gizir Təbrik Rəhimov. Səfərbərlik xidmətində işləyən kapitan Rasim Qəmbərov, müxtəlif məktəblərdə işləyən polkovnik leytenant Mirzə İsayev, kapitan Natiq Qəmbərov, baş gizir Zöhrab Nuriyev, Habil İsayev, orduda savadlı, cəsur, igid, vətənpərvər gələcəyin gənc əskər və zabitlərini hazırlayırlar. Kəndimizin igid vətən oğullarının vətənin keşiyində durduqlarını sizlərə qısa da olsa məruzə etdim. Diqqətlə görə sağ olun. Müşfiq Cəfərov belə bir gənc olub. O düşmənə əsir düşməmək üçün, o qəvi düşmənə, zalim, yırtıcı faşistə əsir düşməmək üçün tankın altına atıb. Bu bizim fəxrimizdir. Valideynlərinin fəxridir. Allah onu qəni-qəni rəhmət eləsin. Məktəbin direktoru Hacı Şöyü müəllimə söz vermək istəyirəm. O da öz xatirələrini bu gözəl balamız haqqında, bu gənc həyatdan mahkəm gətirmiş evladımız haqqında dərsindən görüşdürmək istəyirəm. Çox sağ ol, Kamal müəllim. Məclislərdə danışmaq adətən adamı bəzi məclislərdə asan gəlir, bəzi məclislərdə çətin gəlir. Günkü məclisdə danışmaq həqiqətən mənim üçün biraz çətinlik yaradır. Çətinlik ona görə yaradır ki, bizim gözəl balamız, gözəl məzunumuz vaxtıykən buraxılış ilində 1991-ci ildə məktəbimizi qutarıbmışdır. Və 1990-cı ildə bu məktəb binası istifadəyə veriləndə ilk hərbi dərsini bu otaqda keçib. Bu hərbi kabinetdir. Hərbi dərsini mənim yadıma gəlir ki, bu otaqda keçib. Və burdan biz ona xeyir dua vermişik. Və onun hərbiyə də böyük marağı var idi. İndi yaşasaydı, onun 45 yaşı olacaqdı. Təəssüf ki, aramızda yoxdur. Amma qürurlanırıq. Qürurlanırıq ki, bizim belə bir qəhrəmanımız olub. Və onun davamçıları bu günlərdə var. Hərbidə indi bizim onlarla məzunumuz, Gərrar müəllim olan adlarını çəkdim, mən bir də adlarını çəkmirəm. Onun kimi cəsurlar, onun davamçıları var. O bizə fəxr edicidir, bizə qürur verir. Müşfiq haqqında bir neçə xatirə deyəcəm mən. Şübhəsiz ki, hər birinin ürəyində çoxlu sözlər var. Müşfiq çox gözəl bir gənc idi, çox ağıllı bir gənc idi. Mən dünən maraqlandım onun arxiv sənədləri ilə, onun atistatını çıxartdım, atistatının kopyasını çıxartdım. Bütün fənlərdən 5 idi, bütün fənlərdən 5 almışdı. O dərs alıcısı idi. Yəni, nəinki hərbi sənətə maraqı, bütün texniki fənlərdə, humanitar fənlərdə əla oxuyurdu və mən onun atistatından bir çıxarış çıxartdım ki, onu bizim şagirdlərimizə göstərək ki, bax, bizim igidimizin arxivi belə idi. Müşfiq eyni zamanda oxuduğu sinifdə
44 şagird okuyub. Həmin 44 şagirddən 3-ü 4-ü bu dəqiqə bu kənddədir. Hərəsi indi dünyanın hər bir ölkəsində onların yoldaşlarından var. Hacı Mədət onun sinif yoldaşı idi. Məşədi Kərbəlayı onun sinif yoldaşı idi. Gəray onun sinif yoldaşı idi. Ağalar müəllim onun sinif yoldaşı idi. Və bu kənddə cəmi 5-6-sı qalıb. Qanları isə dünyanın bütün ölkələrində indi onlardan vardır. Müşfiq eyni zamanda mənim xatirimə gəlir, çox gözəl maşın ustası idi, texnikanı yaxşı bacarırdı. Onun bir Moskviçi var idi, o Moskviçi, o vaxtı 412 Moskviçi, deməli tək-tək maşınlar vardı da, maşınlar, indiki maşınlar yox idi. Onu tamamilə özü quraşdırmışdı. Mənim yadıma gəlir, axşam gedərdim, rəhmətli İlhamla oturub söhbət edərdim, bir də mənə dedi ki, şöyle, gəlsənə Moskviçi verim sənə. Dedim, nəsə bax uşaqlar, dedim, Müşfiq özü deyir ki, bəs bunu mən şöv müəllimə vermək istəyirəm. Onu almaq istədim, sürmək istədim, gördüm, yox, mənim işim deyil bu, bunun ustalıq işi var. Həqiqətən, bax, bu belə bir canbaz uşaq idi, o vətən üçün yetişmişdi, o vətəni qorumağa yetişmişdi və çox xoşbəxtdir ki, o vətən yolunda getdi, vətən yolunda şəhid olmaq az adama qismət olur, bu onun qisməti oldu. Allah onu qəni-qəni rəhmət eləsin və bu günlər nə qədər mənim üçün çətin olsa da o qədər qürur verici ki, bizim oğlumuz vətən yolunda şəhid olub və çox sevinirik ki, onun davamçıları var, çox sevinirik ki, onun iqid qardaşları, Elnur, Rüzgar kimi qardaşları var, onun yolunu davam edirlər. Başınız sağ olsun. Sağ olun, Allah'ın qədər səyir. Hacı, çox sağ olun. Və dedik ki, bu günləri məktəbin tarixi müəllimi, ehtiyatda olan zabitimizdə, o hərbi zvanəsinə görə mayordu. Sözü ona vermək istəyirəm. Bələməd müəllim, buyurun. Sağ olun, Kamilim. Mən də bugün həm istəyirsəm adam şöbəm demişən kədərlənir, həm də qürur hissidir. Müşfiq İlyas oğlu Cəfərov. Kəndimizdən olan şəhid 1991-ci ildə məktəbimizi bitirmiş, 93-də Cəhvəyə yola salınmış, 94-də isə yanvar ayının 26-sında Fizili rayonunun Əbdürrəhman kəndi yaxınlığında gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Bu yaxınlarda uşaqlar, yoldaşlar, demək, qanlı yanvar faciəsi 29-cu ildə mümin qeyd edir. Elə bir vaxt düşdü ki, məktəb buraqlar tətil oldu bu məlum hadisələrə görə, bu sorunların əlaqədar. Onda da deyə bildi, amma siflərdə dedi, amma yenə də xatırladıram ki, demək, yanvar şəhidlərimizin 19-cu il dönümüdür, 600, demək, 700 nəfər bizim yaralandı, 400 nəfər o vaxt müxtəlif təqiblərə, həbslərə məruz qaldı, 137 nəfər də şəhid oldu həmin 20 yanvar hadisələrində. Qarabağ hadisələrindən isə danışanda, şəhidimizdən danışanda, Qarabağ hadisələrini ümumiyyətlə iki yerə bölürlər. Bu Qarabağ, məlum Qarabağ döyüşlərini. 1988-dən 93-cü ilə qədər, bir də 93-dən bugünə qədər. 93-ə qədər açıqın deyək ki, biraz xaos idi, vahid birlik yox idi. Amma 93-cü ildə möhtərəm prezidentimiz Ülü Öndər Heydər Əliyev hakimiyyət gəlişindən sonra Qarabağda vəziyyət Azərbaycanın xeyrinə çox dəyişdi. Yəni, xaos, o həzməliyə son qoyuldu. Artıq vahid komandanlıq, vahid ordu, vahid mərkəzdə idarə olmağa başladı. Amma çox təəssüf ki, bizim şəhidimiz o çətin günlərdə, yəni 93-ə qədər olan o birinci mərhələdə. Onda çox da çətin idi, həqiqətən də. Yərəm ələm çox yaxşı dedi. Məsələn, tanış uşaqları deyir, bizə çatan məlumata görə, tanış dinlə danışırlar. Yəni, məcburiyyət üzündə, yəni düşmən başa düşməsin. Bu da düşmənləri çox qıcıqlandırırdı. Tarixdən də siz bilirsiniz, daim ermənilər bizə öz dırnaqarası xidmətlərini göstədiblər. Məsələn, bizim zonanın ən böyük fəxri yeganə Azərbaycanlıdır ki, iki dənə soyqlu və qəhrəmanı. Yeganə Azərbaycanlı, Azərbaycan ərazisində. Həzi Aslanın ölümündə elə onların da əli olur. Bədnam qonşularımızın 45-ci il yanvar ayında, artıq müharibə qutarıq may ayının 9-cündə Qələbə günü, artı mayanın ikisində Hitler alması təslimat aktı imza attı.
Muammalı şəkildə yanvar ayının axırlarında həzi aslarım. Heç döyüş getməyən bir yerdə, hərbi əməliyyata getməyən bir vaxtda həlak olub. Yəqin ki, burada da bizim dadlan qonşularımızın əli var, indi məlum. Müşfiq də belə şəhidlərimizdəndir. Azərbaycandan bilirsiniz, dəfələrlə demiş ki, Azərbaycandan 20 min indiyə qədər insanımız həlak olub Qarabağ döyüşlərində təxminən 20 min. 200 nəfərdən də yuxarı bizim milli qəhrəmanlarımız var. Onlardan təxminən 5-i də leriklidir. Əslən lerikli və buralı olan, buradan gedənlər. Biz bundan fəxr edirik. Və bizim kətdən də, bəli, məndən əvvəl araturlar çıxış edəndə dedilər, 2 dənə şəhidimiz var, iştirakçılarımız da çox olub, veteranlar da çoxdur. Məktəbimizin adını daşıyan Sabir Əli, mənə bir sinifdə o. Ali məktəbdə dinləyəcəm. Çox yüklü Yəni ki, O da demək, may rütbəsində hərbiyə çağırıldı və o da qəhrəmancasına, elə o da 94-cü ildə qəhrəmancasına şəhid oldu. Məktəbimiz onu da daşıyır və kəndimizdə mədəniyyət edir də, demək, bizim bu şəhidimiz Müşfiqin adını daşıyır. Şəhid müqəddəs adı. İnşallah, hər ölən adama və yaxud döyüşdə həlak olan adama şəhid demir. Vətən olur. Namus yolunda, qeyrət yolunda, el yolunda həlak olan insanlar da şəhid. Müşfiq indi bu ailənin uşağı deyil. 93-ə qədər, 94-ə qədər bu ailənin uşağı idi. Cəfarovların ailəsinin uşağı idi. İndi yox. İndi o elin uşağıdır. Bütün Azərbaycan uşağıdır. Və bu da şəhid. Əsil şəhid belələridir. Əsil vətənpərvər belələridir. Mən bir daha da şəhidimizə rəhmət diləyirəm. Demək, ailə üzvlərindən səbir diləyirəm. Var olsun ki, belə ailə, belə qardaş, belə bacı, belə ata, belə ana, belə demək, uşaq böyüdür və cəhbəyi yola salıb. Biz ona fəxr edirik. Bir də Allah onu rəhmət eləsin, qəbri nurlə olsun. Çox sağ olun, Qarabağ müəllim. Biz şəhidlərin adını daha yüksələrə qaldırmaq üçün məktəbdə kompozisiya təşkil eləmişik. Şairlərimiz onları həmişə yad etmək üçün, onların şərəfinə, onların adına, şəhidlərin adına şeylər qoşublar, əsərlər yazıblar. Biz indi 5-ci şairlə bura dəvət edirik və onlar bizim şəhidlərimizin xatirəsinə gözəl şeylər ifadə edirlər. Buyursunlar 5-ci şairləri. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, mən sevinim ya ağlayım, adım tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtim deyir, yanma, alışma, adım tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyin nə var, şirin candan keçdi vətən üçün onlar, Əlbət yaşayacaq belə oğullar, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın, onlar yaşayırlar siz unutmayın, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Vətən üçün döyüşən igidlər, vətən üçün döyüşür, öldülər, hər qaşına aşiqdir könüllər, ürəyi torpaq üçün döyünür. Uğrunda ölən varsa o vətəndir, hər vətəni sevən əskər qüdrətlidir, şəhid olmaq tək şəhidə qismətdir. Vətən biləkli deyil, ürəklidir. Millət var silahları ilə öynür. Türk oğlu vətəni qəlbində görür. Artıq Qarabağdan 29 ötür. Ana oğlun gəlir, səs ki olmasın. Aləmi Allaha əmanət qoydum. Ana oğlun gəlir, səs ki olmasın. Bir oğul yetişdi ana vətəndə. Ürəklərdə qaldı gözdən itəndə. Şəhid olmaq üçün getdi gedəndə. Haqsızlığa sinə gələndə müşfiq. Yadigarın namə oldu, söz oldu, vətənində öz əhdində düz oldu, bir gecədə silinməyən iz oldu, yüz düşməni yerə səribdi müşfiq. Qeyrətinə sığdırmadı olanı, getdi haqq əli ilə bölsün yalanı, Allaha tapışırdı ata ananı, yüz düşməni yerə səribdi müşfiq. Qeyrətlidir, vətənpərvərdir müşfiq.
güc aldığı imanıydı, güc aldığı imanıydı, diniydi. Quran səsi cəsarətin himniydi, sanki zəmanənin qəhrəmanıydı. Qeyrət rəmziydi, nər idi müşfiq, ürək məzarındı, gözün başdaşın. Nahaq ilə bitməyəcək savaşın, şəhidliyin ölməzlikdi. Ey insan, dönməzə qüdrətdi, hünərdi müşfiq. Düşmənə qardaş dedik, başımıza daş düşdü. Bizi qırıb çatdılar, yaman qaçaqaç düşdü. Yat torpağın altında qaldı evilmişim, qaldı itim pişim, qaldı qoyunum var. Nə nəfəs çəkə bildim, nə kök sötürə bildim. Həyətdən bircə ovuc torpaq götürə bildim. Dönə bilməsən geri, sönsə ömür çırağım. Gözümü atarsınız bu bircə ovuc torpağı. Bu günləri bu məclisdə şəhid Müşfiq Cəfərovun bütün yoldaşları iştirak edir. Hacı Mədəd, Ağalar müəllim, Məşədi Talib iştirak edir. Mən sözü onlara vermək istəyirəm. Hacı, buyurun. Bağışlayan, rəhm eləyən Allahın adı ilə bugün şəhid Müşfiq kimi bir gözəl şəxsiyyəti yad edirik. Şəhid Yücə Allahın məqamında ən yüksək bir məqamdır. Şəhid sözünün lüğəvi mənası ərəb sözü olduğuna görə şəhid, yəni Allah Taalanın insanlara bəxş etdiyi ən gözəl ülvi şücaətlərinin görməsində şahid ol deməkdir. Şəhid, yəni ilahinin şəhidlər üçün ayırdığı məqamlarına baxın və şəhidlər günəş kimi nur bəxş eləyən varlıqlardırlar. Nədir ki, günəş hər zaman, hər vaxt insanların həyatında mabud olduğu kimi, şəhid də vətənin, cəmiyyətin qabağa getmək üçün, başı uca olmaq üçün millətdən, eldən, obadan qəhrəman bir şəhidin olması o deməkdir ki, bu sönməz günəşi hər zaman ucalığa qaldırmaq üçün çalışıbdır. Şəhid Müşfiq, bayaq müəllimlər ziyanların dediyi kimi, şəhid Müşfiq həqiqi mənada ölməz bir gəncdir. Şəhid Müşfiqin ölməzliyi, Qurani Məciddə gözəl bir ayə vardır ki, buyurur, وَلَا تَقُولُ لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللّٰهِ اَمْوَاتٌ بَلْ اَحْيَاءٌ Allah yolunda, vətən yolunda, namus yolunda, torpaq yolunda dünyadan həlak olanlar, xüsusən hərb meydanında şəhid olanları siz ölü sanmayın. Onlar hər zaman yaşayırlar. Şəhid Müşfiq də həqiqi mənada, Qurani Kərimin bildiyinə görə və böyük şəxsiyyətlərin müdriklərin dediyinə görə şəhidlər ölməzdir. Şəhid Müşfiq də biz üçün ölməz bir kəs kimi, qəhrəman bir kəs kimi yaşayır. Nəinki şəhid Müşfiq bugün bütün bizim kəndimizdə və el obada bu bölgələrdə iki məclislərdə oluruq, hər zaman şəhid Müşfiq biz üçün yəni yaşayır. Məclislərimizdə, dilimizdə onun üçün xüsusi salavatlarımız, yada salmaqlığımız və eyni cümlədən şəhidlik məktəbinin demək olar parlaq nümunəsidir. Şəhid Müşfiq, onun qardaşları da eyni cümlədən onun anası Allah rəhmət eyləsin, Səmayə müəllimə, özü də siz görürdünüz, yəni o həm məclis adamı idi, həm el adamı idi, çox gözəl ziyalı idi, çox gözəl həm ana idi. Elənçi bir ananın şübhəsiz böyütdüyü övlad şübhəsiz elənçi olmalı idi. Allah onu rəhmət eyləsin, Yücə Allah bütün şanlı dövlətimizin yolunda
həlak olan şəhidlərimizi qəriqi rəhmət eyləsin. Onların timsalında şəhid Müşfiq qardaşımızı Allah Taala həmişə ilahi onun ruhunu uca etsin. Onun ruhuna Xaliq Allah həmişə vasil-i cənnət qərar versin. Allah sizdən razı olsun. Sağ olun. Sağ olun, məlum, buyurun. Sağ olun, Kamil mənim. Mən də öz növbəmdə bugünkü tədbirdə gəlməyimdə bir qürur hissi duyuram. Həm kədərlənirik, amma bir qürur hissi duyuruq. Mənə görə ki, Müşfiq Cəfərov elimizin qəhrəman oğludur. Mən də öz növbəmdə Müşfiq Cəfərovdan 11 il bir parta arxasında, yəni bir sinifdə bizlə təhsil alıb, bizlə oxuyub. Biz elə məktəb illərində olduğu kimi, biz onun bir qəhrəman kimi yetişdiyini artıq hiss edirdik. Yəni, bu insan bir nəfərlə, yəni sinif yoldaşları ilə incikli ki, ya bir adətən olur da sinifdə uşaqlar arasında müəyyən münasibətlər biz görürük. Amma bu insan, yəni mənim xatirimdə elədir, bir uşaqla küsülüyü, ya incikliyi, belə bir hadisə mən xatirimə gətirə bilmirəm. Yəni, heç bir sinif yoldaşının ürəyini qırmaq. Yəni, hamı ilə elə normal münasibət saxlayırdı ki, biz özümüz də təəccüb edirdik. Sanki elə bil ki, o şəhidlik gününü hiss eləyib, yəni uşaqlarla belə rəftarı nəzərə çarpırdı. Yəni, mən bir Müşfiq Cəfərovun sinif yoldaşı kimi eyni zamanda həm də fəxr edirəm. Yəni, belə bir qəhrəmanımız mənlə bir sinifdə oxuyub. Yəni, onunla bağlı çoxlu xatirələrimiz var. Bütün sinif uşaqları ilə onun münasibəti çox gözəl idi. Yəni, heç bir şagirdin sinif yoldaşının ürəyini qırmazdı. Yəni, kim nə deyərdi, mənim xatirimdədir. Yəni, imtina etməzdi. Yəni, hər bir işi boynuna götürərdi, mümkün oldu, olmadı. Yəni, heç bir sinif yoldaşının ürəyini qırmazdı. Yəni, mənim xatirimdə Müşfiq belə bir oğul kimi qalır. Düzdür, indi onun cəhbə yolu haqqında da məlumat verildi. Biz onun keçdiyi cəhbə yolunu bilirik. Yəni, xalqımızın azadlığı uğrunda şəhid olmuşdur. Biz bundan kəndimiz, elimiz, obamız fəxr edir. Xüsusən bizim şagirdlərə bu bir örnəkdir, Müşfiqin keçdiyi həyat yolu. Yəni, şagirdlərimiz də bilməlidir ki, gələcəkdə hər birimiz vətənin müdafiəsinə qalxmalı, bacarmalı eləyək. Yəni, bunun üçün də şəhidlik zirvəsinə qalxmaq üçün də bir cəsarət lazımdır. Yəni, bu Müşfiqin belə döyüşdə getməsi, müharibədə iştirak etməsi özü-özündə bir cəsarətdir. Yəni, hər kəs şəhidlik zirvəsinə qalxa bilməz. Yəni, bu döyüşə, bu müharibəyə qatılmaq elə və belə bir döyüşü ölümü öz gözünün qabağına alıb bu döyüşdə iştirak etmək böyük bir cəsarət, böyük bir qəhrəmanlıqdır. Eyni zamanda, mənim qeyd etdiyi kimi, Müşfiq Cəfərovun bizim uşaqlıq illərimizdə texnikaya çox həvəsi var idi. Yığdığı dəmirlərdən 5-6 günə görürdün ki, həmin yığdığı dəmirlər yeriyir, bir də bir hərəkət edir. Yəni, elə bir çox usta idi, yəni belə texnikaya çox həvəsi var idi. Müəyyən konstruksiyalar tez quraşdırırdı və çox gözəl bir sənətkar idi. Və mən o illər heç unutmuram, həmişə Müşfiq xatirimizdədir. Biz ondan öyünürük, fəxr edirik və onun qardaşlarına, bacısına başsağlığı vermək istəyirəm. Yəni, başınız sağ olsun. Çox sağ olun ki, belə igid qəhrəman bir evlad sizin ailənizdə böyüyüb. Bir an yadımızdan çıxmışdır və biz həqiqətən onunla fərq edirik və onun sonrakı ailə üzvləri də biz onlara minnətdarıq, necə deyərlər, o ailə qarşısında baş əyirik ki, vətənimizə, elimizə belə oğul bəxş edirlər. Sağ olun. Sağ olun, mənim çox sağ olun. Buyurun, məkəlim. Özür qalışmaz haqqında çox şey deyərlərəm, çünki o həm mənim sinif yoldaşım idi, həm cəhə yoldaşım idi, həm də qonşumuz idi. Bir yerdə böyümüşdük, bir yerdə oxuyub, bir yerdə cəhə yoldaşımız. Müşfiq başımızın uzasıdır, Müşfiq şəhiddir. Elə bir təbəyə qalxıb ki, bu həbəb heç ki qalxa bilmir.
Aman haqqında çox şey deyə bilərəm. Çünki onun kimi mehriban bir gənc, mehriban bir insan. Həyatda deyərdim ki, olmaz. Bizim sinifdə çox uşaq vardı. 44 nəfər uşaq vardı bizim, şöhmən demişdən. Hamısı öz savadı ilə, öz təlim tərbiyyəsində nümunəli edilər. Bunu müəllimlər xəstə edə bilər. Amma müşrik bunlar bizə də daha üstün olur. Ona ki, şəhidlikdir, məsələ o kəndimizin qürurudur. Onun haqqında çox şey demək olar. Amma böyle bu tədbir təşkil edənlərə çox təşəkkür edirəm ki, belə tədbirlər təşkil edirlər. İndiki gənclərimiz bunu görür, duyur və vətənin nə qədər əziz olduğunu daha bir daha bilirlər, tanıyırlar. Və ona görə ki, o vətən uğrunda əgər kimsə canından keçirsə, o xalq üçün kimsə canından keçirsə, demək o xalq dəyərlidir. O xalqa, həmən insan o xalqa dəyər verir, xalqı qiymətləndirir, torpağını qiymətləndirir. Və müşfiq də belə bir insanlardan biri idi. Yəni, o çox mehriban bir insan idi, çox gözəl bir insan idi. Həqiqətən də mən tam səmimi deyirəm. Yəni, heç də bir şablon sözlər mən demək istəmirəm. Qalbində çox sözlər var. Amma Allah deyə bilmirəm. Allah onu rəhmət eləsin. Allah rəhmət eləsin. Allah can sağlığı versin. Bu yolu davam etsinlər. Bu gözəlliyi davam etsinlər. Bu qəhrəmanlığı davam etsinlər. Bizim kəndimizin, elimizin, qulağımızın başını uca eləsinlər, müşrik kimi. Bu yolu getsinlər və öz savadı ilə, öz cəsarəti ilə, öz qururu ilə, öz mübarizə ilə sübut etdirilsinlər. Çox sağ olun. Sağ olun, Məşəd. Əlbəttə, Məşədinin çıxışına mən bir balaca çalar verim, biraz rəng verim. Bu, ona həm sinif yoldaşıdan və cəhbədə ona iştirak edir. Və cəhbədə təbii ki, onun şücaətini görüb, öz gözü ilə, onlar ayrı düşüblər. Və əlbəttə, həyat belədir ki, bəzən də görürsən, həyat insanlar kiməsə yaşamaq üçün bir pay verir. İndi Məşədi Talib bu payı yaşayır. Amma görünür, onun həyatında yaşamaq belə deyir ki, Allah tərəfindən qeydə alınmıyır. Amma o şəhid olmaq. Və o bizə şəhli rivəsini bəxş edir. Əlbəttə, şahidlərimiz, altın sinif şahidləri, Tağıyev, Ülviyə, Əliyev, Cəsur və Tağızada Hüsnü iştirak edir. Onlar da şəhidlərimizin xatirəsinə şiir hazırlayırlar, gəlin onları dinləyək. Buyursunlar. Bir gülləsinə qurban gedirkən, gözünü sabaha dikdi şəhidlər, üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər, vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər, ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdıb söktü şəhidlər, o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıb dirəyimizdə, bir yumruğa döndük o gecə bizdə, yıxıb köləliyi ürəyimizdə, cəsarət mülkünü dikdi şəhidlər. Cəsarət mülkünü dikdi şəhidlər. Onlar susdurulan haqqı dindirər, Qaraca torpağı qiymətləndirər, Donan vicdanları qeyrətləndirər, Axı el qeyrəti çəkdi şəhidlər, Axı el qeyrəti çəkdi şəhidlər. Qoparmayan şəhid adlı yaramı, Düşmənlər duymasın bu fəryadımı, Bilmirəm, sevinim, yo ağlayım mı? Adını tarixə yazdı şəhidlər, Haqqındır yağına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma, Gəlib gedənlərdən oğlunu sorma, Qara bəxtim deyə yanma, alışma, Adını tarixə yazdı şəhidlər, Haqqındır yağına qalxdı şəhidlər. Həyatda candan şirin deyin nə var? Şirin candan keçdilər, vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar, adını tarixə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Çox sağ olun, paylaşım. Mən çıxıb üçün sözü hərbi komissarın nümayəndəsi vermək istəyirəm. Paylaşım istəyirəm. Sağ olasınlar. Valla mən bugünkü bu tədbirə işləyəndə çox sevindim. Bu gözümdən məktəblərdə
kəndlərin hər bir adımlarına həmişə gedirəm yoxmalara. Bütün məktəblərlə görüş edirəm ki, təklif edirəm bütün məktəblərdə hər bir vətənbərlərini. Hər bir vətənbərlər yüksək dərəcə olmalıdır. Şöyə mən sağ ol, təşəkkür edirəm. Bugün şəhid Müşir qardaşımızın anım günüdür. Həsində sabahın təşkilə bağlı bir gündür. Deyir, torpağa su döküləndə palçı olur. Qan töküləndə vətən olur. Müşir qardaşımız torpaq yolunda, namus yolunda, vətən yolunda, dövlət yolunda, park yolunda şəhid olur. Mənə qabaq natiqlər, kişilədilər. Əlbəttə, torpaq yolunda, namus yolunda ölənlər ölmürlər. Onlar həmişə yaşayırlar. Allah rəhmət eləsin. Allah bu kəndə, doğmalarına, qardaşlarına, basınlar, səbir versin. Allah bizim xalqımıza səbir versin. Yəni, bu şəhidin qardaşı, batısı, doğumu, kətisi bilsin ki, dövlət tərəfindən, xalq tərəfindən şəhidlər olmayıdır. Qazi qardaşımızdır, həmkardır. Özüm də döyüşlərdə olmuşam. O şərəfsizlərin 17 yaxın qardaşını gəldirəm üstündə. Bunu da fəxri edəm. Vuruşmuşam düşmənə qarşı. Yəni, yəqin gənclərimiz unutmasınlar ki, Müşfiq qardaşımız və növbələrdə şəhidlər və milli qəhrəmanlar var. Bunlar bizim yolumuzdur, sizin yolumuzdur. Azərbaycanın gələcək yolunda şəhidlər. Ola bilər, aramızda gənclər var ki, nəyə görə belə bir güclü ordumuz var. Bəli, bir güclü ordumuz var bugün. Dünyada harsa gücünə görə, Müstad Seyf gücünə görə bizim ordumuz 10-cu yerdədir. Sadəcə olmadı bu şərəfsizlər, bu ermənilərin qövmənin gedirədi, ömür boyu onlar bizim çörəyimizi yiyirlər. Yaşlıların hatırında onlar Bakı şəhərində ən yaxşı yerlərində o şərəfsizlər yaşayırlar. Yəni, qonşu yiyirlər, bir yerdə, yəni bir dövlətdə, Sovet Uşaqına yaşamışıq. Həmişə də o vaxtı bir profesor vardı, müəllim oldu. Biz padvanlarda yaşayanda, biz yəni ermənin yaxşı, bizim qonşudurlar, yaxşı yerdə yaşadılar. Onlar həmişə bizə qarşı mənfur kişilərdən istifadə edirlər, liftlərdən istifadə edirlər. Hamımız bizi yaxşı 88-ci ildən bugünə qədər bu şərəfsizlərlə biz böyük vəziyyətində, müharibə vəziyyətindəyik. Amma bizim yenə deyirəm, gənclərimiz. Unutmayan ki, bizim müşfik kimi qardaşlarımız var. Bugün səngərdə, bugünü bugündə elə bizim şöbədə hər bir şeyə gənclərimiz yola saldı. Bizim güclü ordumuz var, bizim qeyrətli gənclərimiz var. Analarımız, bazılarımız, qızlarımız, uşaqlar unutmasınlar ki, bizim ordumuz var. Rahat yata bilərlər, rahat dərslərini hazırlaya bilərlər. Bir şey də unutmasınlar ki, müşfiq ümumi qardaşlarımız yüzlərlə, minlərlə. Onlar, heç bir insan, azı bir insanın barmağı kəsiləndə əziyyət çəkir. Amma bu insan 18-20 yaşında ölümün gözlədə iş baxdı. Zaha gedinə bir arada ildə bir daha bizdə qan kampaniyası rayonunda çox insanlar, əcdağa insanlardır, başlayıb əsməyə ki, heç mən bilirəm, yıxılaram, nə burada qam edəm. Amma bu insan, bu insanlar, bu gənclərimiz Allahın ən şirin neyməti can sağlığıdır, candır. Uf çəkmədən canını torpaq yolunda, vatən yolunda, namus yolunda qurban verirlər. Bir daha deyirəm, şəhidlər ölmür, şəhidlər yaşayır. Yəni bütün şəhidlərin doğmaları bilsin ki, həmişə dövlətin qayğısındadırlar şəhidlərimiz, qazilərimiz. Gənclərimizə də tövsiyəm budur ki, əzizlərim, ballarım, oxuyun. Düşmənə silahla, tək silahla yox. Elimlə, sabahla qalib gəlmək olur. Bir də unutmayın ki, çox sevindim bizim modul tipi məktəbdə. Çox məktəb rayonunda, harca biz səhvələm, usta yaxın tədəməkdə dövlətimiz inşallah gələcəkdə. Qələbə sədasında sizin tədəməkdə gələcəyik. Bir də bu kənd zamanında bu bilgiyə təşəkkür edirəm. Allah sizə razı olsun. Bir daha deyirəm, şəhidlər ölməz, vətən bölünməz. Sağ olun. Çox sağ olun, Qulam əlim. Allah sizə can sağlı versin. Gözəl və manalı çıxınca görə sözlərin minnətdarını bildirirəm. Bəli, şəhidlər ölməzdir. Və şəhidlərimiz, döyüşlərdə qəhrəmanlıq göstərən igid oğullarımız həlak olurlarsa, onların ailələrinə dövlətimiz tərəfindən həmişə kömək olunur. Və bir nömrəli iş odur ki, prezidentimizin belə deyək ki, mərkəzin, diqqət mərkəzindədir. Onların gözəl gün yaşaması üçün
onların qohumlarına, onların əgər balaları varsa, ailələri varsa, o ailələrə önəm verilir, onlara onlar diqqət mərkəzindədir. Bu elə şəhidlərə bizim qəhrəmanı göstərən, vətən onda ölənlərimizə olan böyük qiymətdir. Müşrik haqqında yenə də bir iki kəlmə deyim. Mənim şagirdim olub. Çox ürəyi təmiz, saf. Yüksək insani sifətlər var idi onda. Humanist bir gəncidir. O elə bir Allah Taala onu yetişdirirdi ki, gözəl texnik olsun. Bəlkə də o yaşasaydı, elə onda texniki savad var idi, elə onda texniki təfəkkür inkişaf edirdi ki, o maşını icad eləyərdi. Hərbi maşını icad eləyərdi. Əfsus ki, bizə o qismət olmadı. Lakin onun şəhidlik zirvəsi bizim xatirəmizdədir. Biz ona quru istəyib duyuruq. Və mən 7-ci sinif şagirdinə bura dəvət eləmək istəyirəm. Gəlsinlər olar. Bəxtiyar Vahabzadənin yanvarın 20-sində şeirini ifa edəcəklər. Əsgər tək səf-səf durun, yanvarın 20-sində səbrinizə od vurun, yanvarın 20-sində. Toy umurdu, qiyas verdi, nə verdi sən, nəs verdi. Tarix bizə dərs verdi yanvarın 20-sində. Bir də qalx Azərbaycan, bir də təzədən silahlan, təpədən dırnağacan yanvarın 20-sində. Qoy yaxsın od yağışı, gözləməyin çağırışı, meydanlara yığışın yanvarın 20-sində. Qəm qardaş, kədər bacı, azadlıq ehtiyacı, hər dirək dar ağacı yanvarın 20-sində. Bir qədim adət kimi oddan tapaq sevgini, azadlığın ad günü yanvarın 20-sində. Şəhidlərə tanrı tək, diz çökək və and içək, and içib candan keçək yanvarın 20-sində. Çox sağ olun. 8-ci sinif şagirdləri Qəmbərov Amir və Qasımov Amir. İdris Şükürünün bir şeiri var, şəhidlər şeiridir və İdris Şükürü də bizim həmyerimizdir. Görün, şəhidlər nə də bunun xatirəsindədir. Bütün bir kitabı, bəlkə 17-18 dənə şeiri ancaq şəhidlər hazır olur. İdris müəllimə də bir can sağlığı arzulayırıq və onun yazdığı şeirini dinləyək. Düşmən çıxdı qarşıya, top tüfənglə, əli yalın öndə duran şəhidlər, vətən üçün candan keçən oğullar, sizi dəyişdirdi zaman şəhidlər. Babaları düşmən gözü oyubdur, dəlisini qoyun kimi soyubdur, anaları daim ağlar qoyubdur, döyüşlərdə vuran yıxan şəhidlər. Bu xalqımız dönə-dönə talandır, düşmənlərin fəndi bizə əyandır, Çoroğlunun dəlilləri oyandı, düşmən yurdun edər viran şəhidlər. Mərd igidlər namərdliyə bir olmaz, fitləsə də xain tülkü şir olmaz, yola çıxsa xeyir şəllə cür olmaz, havasatı olar boran şəhidlər. Mərd oğullar müxənnətə uymazlar, düşmənlərin böhtan sözünü saymazlar, bu qisası qiyamətə qoymazlar, ölümü ilə məşər quran şəhidlər. Türbənizə cavanlar baş əyirlər, qisas üçün hamı kəfən geyirlər, şəhidlərə ölüm yoxdur deyirlər, siz ey cəsir, ey qəhrəman şəhidlər. Sizdən dedim mərhub prezidentimiz, yad edəcək daim sizi ölkəmiz, çin olacaq məqsədimiz, fikrimiz, ruhumuza olsun əyən şəhidlər. Şəhid məzarlığı dərs oldu bizə, qəti səbəb oldu birliyimizə. Bakıya, Şuşaya, həm də Təbrizə bizi birləşdirir bu qan şəhidlər, buna şahid oldu cahan şəhidlər. Əgər şəhid varsa demək vətən var, şəhidlər dünyada ən böyük haqdır. Ölümdən qorxmayın, sizə yoğullar, ruhlar bu torpağı qoruyacaqdır. Nə yaxşı dünyada müqəddəs vətən, nə yaxşı müqəddəs and yerimiz var. Yox, yox, acımıram bu ölümə mən, namuslu oğullar, şəhid doğullar. Şəhidlərin bizdə pasibanı var, hər şəhərdə şəhid xiyabanı var, qəlbimizdə şəhidlərin qanı var, sizinlədir Azərbaycan şəhidlər. Allah Müşfiq Cəfərovu rəhmət eləsin. Çox sağ olun, var olun. Bunu ürək sözlərini dinləyək. Təşəkkür edirəm, çox sağ olun. Əziz şagirdlər, hörmətli müəllimlər, valideynlər, mən hər birinizə təşəkkür edirəm ki, belə yüksək səviyyəli bir tədbir təşkil eləmişsiniz. Biz şəraitimiz biraz yaxşı olmadı da, amma əsas odur ürəyimiz buradadır.
mən Səfərbəli müəllimə Sarısı Dövlət Xidmətinin Leysan Şöbəsinin rəisi adından və kollektiv adından sizə dərin təşəkkürümü bildirirəm. Müəllim qeyd elədi bayaqları ki, Qarabağ savaşını iki dövrə bölmək olar. Bir 93-ə qədər, bir də 93-dən sonrakı dövrü. Amma 93-dən sonrakı dövr əminamanlıq, sülh dövrü idi. Yaddan çıxartmaq lazım deyil ki, müşfiq və müşfiq kimilər o dövrdə şəhidlik zirvəsində uzanmasaydı, bu sülh dövrü, bu əminamanlıq dövrü də olmazdı. Xəlilizə o vaxt yazırdı ki, itib batmaq üçün yaranmamışam, dünənəm, bugünəm, gələcəyəm mən. Bir gün bu dünyadan geçsəm də nə qəm, dünyaya yenidən gələcəyəm mən. Yəni o şəhidlər getdi, amma sizin kimi gənclər, balalar dünyaya gəldi və sülh dövründə, əminamanlıq dövründə yaşayırıq, şükür Allaha. Güclü ordumuz var, tez ya da gec, gec ya da tez torpaqlarımız işğal altından azad olunacaq. Bunun üçün bizim əli silah tutan gənclərlə yanaşı, əli qələm tutan savadlı gənclərə, kadrlara ehtiyacımız var. Oxumaq lazımdır, elm arxasıca da getmək lazımdır. Buldum əlim qeyd elədi ki, təkcə silahla yox, əldə qələmlə düşmənə də cavab vermək lazımdır. Bir daha məsələlərin təşəkkürümü bildirəm belə tədbir təşkil etdiyinizə görə və bizi dəvət etdiyinizə görə. Allah şəhid qardaşımıza, müşfiq qardaşımıza rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Sağ olun. Allah sizə var eləsin. Və çavuşun sözü mən 10-cu sınıf şagirdlərinə vermək istəyirəm. Buyurun. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın o şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar, şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər unudulmaz, ölməz, can dağlamazlar. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Şəhidlər doğulan gün ədəbiyyat başlayır. Şəhidlər imamlar tək ürəklərdə yaşayır. Şəhidlər karvanını ədəbiyyət daşıyır. Şəhidlər cənnət əhli matəm yaz saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Şəhidlər xiyabanı müqəddəs pirimizdir. Şəhidlər xiyabanı ziyarət yerimizdir. Şəhidlər qürur rəmzi özünü dərkimizdir. Şəhidlər qeyrət qanı axmasa çağlamazlar. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Şəhidlər ana yurdu, tutdular candan baha. Şəhidlər yollar açdı qaranlıqdan sabaha. Şəhidlər ölməz ruhla gedir üzü Allaha. Şəhidlər gedən yolu tufanlar bağlamazlar. Şəhidlər ölməzlərdir, ölməzi ağlamazlar. Çox sağ olun. Və bugünkü məclisimizdə şəhid balamızın Müşfiq Cəfərovun qardaşı Elnur Rüzgar və bası Ülkər iştirak edir. Mən ilk sözü istəyirəm ki, Elnurə verəm. Elnur, buyurun. Allahım, sizdən özür istəyirəm. Şöyür məlumdur. Öylərdən özür istəyirəm. Sizdən sonra mənə biraz danışmaya uğur gəlir. Mən burada hər bir izlə minnətdarım. Reyşan komisarlığına minnətdarım. Şöyür məlumə minnətdarım. Hamıza, burada bağlıcadan böyük, hamısına minnətdarım. Bizə həmişə dəstək olursunuz. Bizə 26 il, 28 ildə belə yaldı. Bugün bizdə bu hadisə oldu. Atana rəhmət edir. Yəni, yaddan çıxmır. Bir saat da mənim yadımdan qardaşım çıxmır. Bütün şəhidləri mən öz qardaşım sayıram. Onların ailə uşaqlarını öz anabacım sayıram. Biz də Leyş Şahin Komisarlığı hər il axtarırlar bizi. Həmçin Buluz müəllim də mənim qapı qonşumdur, çox sağ olsun. Hər biz mənim də soruyaqlarım. Leyş Şahin Komisarlığı özü hər il gəlir mənə axtarır. Anım günlərdir, mən onlara minnətdarım edirəm. Mən öz kəndimdən həmişə fəxr eləmişəm. Hər yerdə mənim kəndimdən fəxr eləmişəm. Mənim kəndim həmişə bizim hörmətimizi saxlayır. Hamımıza öz minnətdarım edirəm. Bir də müşrik bu arada hər şeyi siz danışdınız. Hər şeyi danışdınız. Çox sağ olun. Müşfiq 93-cü ildə yaralandı, gəldi, bəlkə sizin yolunuzdadır.
O 93-ün axırında yarası ilə sağalmamışdı. 94-ün yanvarın 4-ündə ucu qalmadı yerdə. Dedim, mən qala bilmərəm, mən müharibəyə getməliyəm. O yaralı ayağı ilə o gedir müharibəyə. Yəni o yayınmadı, qaçmadı. Bizim kənddən heç kəs yayınmadı. Fərara adını qazanmadı, bəli. Xeyr, o yaralı ayağını, bəlkə sizin də yadınızda olar, 93-ün Laçının qosazında yaralanıb gəlir. Ondan sonra yanvarın 4-ündə yol açıb, yanvarın 26-ında o şəhid olur. Çox sağ olun, mən sizi çox narahat edəmirəm. Kim burada əziyyət çəkib, çox sağ olsun, halal edin zəhmətiniz. Allah sizi var. Bir də sizdən bir xahişim də var, şöyəm var. Belə tədbirləri zəhmət çəkirsiniz, keçirdirsiniz, şagirdlərdə, müəllimələrə öz minnətdarlığımı bildirirəm. Gələn ildən belə bir şey olmaq, xahiş edirəm sizdən, onun öz adını daşıyan mədəniyyət evləri, imkan varsa. Mən də nə lazımdır eləyərəm, amma onun öz adı da, burada da Sabir Əliyevin yoldaşı da mənim qonşumdur, o da mənim anabazımdır, o da mənim şəhidimdir, o da mənim namus qıriyyatımdır, onu da onlara rəhmət eləsin. Bir də belə tədbirləri inşallah mümkünsə xahiş edirəm sizə. Sağ olun, çox sağ olun. Sağ olun. Sağ olun. Söz verdiniz. Mən şagirdlərə, müəllimlərə hər birinizə təşəkkürümü bildirirəm. Onlar bugün biraz çətin olsa da bilsin, çox qürurluyam. Yəni ki, mən bu Müşfiq Cəfərov haqqında qardaşım da çox şey danışa bilərəm. Hər şey siz danışdınız. Ehtiyac qalmadı bizim. Sadəcə bir ananın necə əziyyət çəkdiyini, şu an kimi əridiyini mən görmüşəm. Onun haqqında danışa bilərəm. Başqa bir şey danışa bilərəm. Hər şey siz danışdınız. Yəni ki, Allah köməyiniz olsun. Hamıza təşəkkürümü bildirirəm. Mən bu gün fəxr edirəm, bütün qardaşımla, bütün qardaşımla, bütün mənim qardaşımdır. Bütün anaların, şəhid anaların qalır qarşısında, anaların qarşısında mən baş əyirəm. Bizim şəhid analarımız da var, bacılarımız da var, onların da bu qarşısında baş əyirəm. Mən bu gün həm mən düşündüyüm bir şeydir, onu demişdim. Bayım gecəsində 150 nəfər bizi yola saldılar, Laçından səfər. Ağlama, anam ağlama, mən hələ ölməmişəm, qarın qağlama. Ay əziz anam, məni soğursalar, mənim kəndimdən məni istəsələr. Müşbihlə saraldı, soğudu deyərsiz, mən bütün şəhətlərdən başlayıram, baş əyirəm. Okulda işlər görməli, uşaqlarım, müəllimlər, hamı sənə yətdarlarım deyəm, çox sağ olun. Və mən kiri bəkələsi çıxışım. İkinci sinvə mən bizim cümüş şahidinə söz vermək istəyirəm. Buyursunlar, gəlin. Gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Yazmışam, mən böyüsə bu. Qatil gülləsindən qurban gedərkən gözünün sabaha dikdi şəhidlər. Üçəngli bayrağı öz anlarıyla vətən torpağına çəkdi şəhidlər. Dik çox nan ölkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dalıdır sürdü şəhidlər. Siz bu işləndə belə məclislərə, deyil işlərə gələsiniz. Allah sizə var eləsin. Sözləni minnətdarlığı bilir. Hacı buyur. Allah bir də Müşfiqi rəhmət eləsin. Ailəsinə səbər diləyir. Yeri cənnət olsun, yeri deyil olsun. Çox sağ olun. Sağ olun. Sağ olun.
Thank you.